fikirdedir. Nazirlər Kabinetin kararına esasen koronavirus COVID-19 infeksiyasının ölkü arasında yayılmasının, onun törede biləcəyi fesadların karşısının alınması məqsədilə Azərbaycan Respublikasının ərazisində xüsusi karantin rejiminin müddəti 2022-ci il 1 iyul saat 06:00-a dək uzadılıb. 2022-ci il mayın 1-dən etibarən xüsusi karantin rejimində tənəffüs yollarını qoruyan fərdi vasitələrdən, tibbi maska, parça maska, respirator vesairelerden istifadə tələbi ləğv edilir. Eyni zamanda Azərbaycan Respublikasının beynəlxalq havalimanı ərazisində və Azərbaycan Respublikasında fəaliyyət göstərən təhsil müəssisələrində tibbi maskaların istifadəsi artıq məcburi xarakter daşımır və yalnız tövsiyə edilir. Son dəqiqə efirdə idi.